Ondan nasıl otlamırsınız? Otlamağı bırakın. Uşaqları otlamağa məcbur edən şəxs həbs olunub. Uşaqlarını videoya çəkən Şamaxı rayon sakini polis şöbəsinə gətirilib. Bunu açıqlamasında Daxili İşlər Naziri Mətbuat Xidmətinin rəisi Ehsan Zahidov azyaşlı uşaqları heyət yanı sahədə otlamağa məcbur edən və videoya çəkərək sosial şəbəkədə paylaşan şəxsdən danışarkən deyib. Daxili İşlər Nazirliyindən bildirilib ki, əhalinin çaşqınlığına səbəb olan məlumatlar, video görüntülər daim diqqət mərkəzindədir. Uşaqlarla bağlı görüntü sosial şəbəkədə yayılan kimi dərhal tədbirlər görüldü. Məlum oldu ki, bu adam Şamaxı rayon sakini İkram Xudiyevdir. Uşağın biri onun öz övladı, biri isə qohumunun uşağıdır. Xudiyev dərhal polis bölməsinə gətirilib, izahat alınıb. Xudiyev etiraf edib ki, güya videonu zarafatla çəkib. Ancaq buna baxmayaraq, o inzibati qaydada məhkəmənin qərarı ilə 10 sutka həbs edilib. Ondan nəşə otlamırsınız? Anahtar otlama olmur. Sən yuxarıda oturanlardan çox bilirsən. Yuxarıda oturanlar deyir ki, kətdə torpaq var. 190 manat verilmir. Geçsinlər, otlasınlar. Otdon. 6 ildən sonra əskər geçəsiniz. Siz nətər böyüməlisiniz əskər gedməkdir. Otdon tez ölün. Tez ölün, otdon. Yuxarıda oturanlardan bunlar çox bilir. Otdon tez ölün.